Marsda həyat axtarışında yeni dövr başlayır. Amerika Kosmik Araşdırmalar Mərkəzi NASA-nın yeni tədqiqat aparatı Qırmızı planetin səthinə enib. Aparat 8 ay ərzində 566 milyon kilometr məsafə qət etdikdən sonra öz hədəfinə çatıb. Missiya təxminən 2 il davam edəcək. Amerika Kosmik Araşdırmalar Mərkəzi NASA Marsda həyat axtarışına başlayır. Ötən ilin noyabrında Marsa göndərilən Curiosity adlı yeni tədqiqat aparatı Qırmızı planetin Gale krateri ərazisində səthə enib. Aparat öz hədəfinə 8 ay ərzində 566 milyon kilometr məsafə qət etdikdən sonra çatdı. Bu hadisə NASA həmkarları tərəfindən böyük coşqu ilə qarşılanıb. Mars proqramının rəhbəri Doug McKristan mütəxəssislərin aparatın vəziyyətini və trayektoriyasını diqqətlə izlədiklərini bildirib. MÜZİK Marsı tədqiq edən aparatların 3-cü nəslinin nümayəndəsi sayılan Curiosity kosmik aparatı qırmızı planetin hansı hissəsində həyatın olduğunu yaxud ola biləcəyini araşdıracaq. Müzik Kiçik avtomobil ölçüsündə olan aparatın ağırlığı 899 kq təşkil edir. Aparatın enerji mənbəyi onu 14 il enerji ilə təmin etmək qabiliyyətinə malik olan radioizotop termoelektrik generatordur. Təxminən 2 il davam edəcək missiya NASA-ya 2.5 milyard dollara başa gəlir.